Əslən Azərbaycandan olan reper Asiya Əlizadə Türkiyənin İstanbul şəhərində polis tərəfindən saxlanılıb. Unikal xəbər saytı Türkiyə kütləvi informasiya vasitələrinə istinadən bildirir ki, onun saxlanılmasına səbəb dediyi replərində və çəkdirdiyi bəzi kliplərində narkotikanı təbliğ etməsi olub. Məlumat üçün qeyd edək ki, reper bölmədə polisə verdiyi ifadəsindən sonra sərbəst buraxılsa da Azərbaycana göndərilmək üçün repatriasiya mərkəzinə təhvil verilib.